Azərbaycan erməni əsilli hərbi cinayətkarların və separatçı xunta rejiminin nümayəndələrinin azad edilməsi barədə hər hansı öhdəlik götürməyib. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Ermənistanın baş naziri Nikol Paşinyanın son açıqlamalarını şərh edərkən deyib. Bildirilib ki, üç tərəfli bəyanata istinadən kommunikasiyaların açılması məsələsində Ermənistan baş nazirinin fikirləri rəsmi İrəvanın üzərinə götürdüyü öhdəliklərinə dair etinasızlığını növbəti dəfə nümayiş etdirir. Paşinyan reallıqları təhrif edir. Onun Laçın dəhlizinin fəaliyyəti, qaçqın və məcburi köçkünlərin qayıdışına dair ritorik sualları yalnız təəccüb və istehza doğurur. Hərbi əsirlərin qaytarıldığına iddiası isə gülüncdür. Azərbaycan indiyə qədər humanizm prinsiplərinə sadiq qalaraq bütün hərbi əsirləri Ermənistan tərəfinə təhvil verib, deyə Ayxan Hacızadə vurğulayıb.